2022-ci ilin dürüstləşdirilmiş büdcə layihəsində pensiyaların maliyyələşdirilməsi üçün ayrılan vəsaitin məbləği bu ilin təsdiqlənmiş büdcəsi ilə müqayisədə 306 milyon manat və ya 6% artımla nəzərə alınıb. Reportun xəbərinə görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov Milli Məclisin 2022-ci ilin dövlət büdcəsində dəyişikliklər layihəsinin müzakirəsi zamanı deyib. O bildirib ki, fərdi uçot və pensiya sistemində aparılan sağlamlaşdırma tədbirləri Habelə məhkəmə çəkişmələrində nəzarətin gücləndirilməsi nəticəsində mənimsəlinməsinin qarşısına alınmış vəsaitin həcmi indeksasiya əmsalları tətbiq edilmədən 711 milyon manat, indeksasiya tətbiq edilməklə 790 milyon manat təşkil edir.